Gələn aydan pensiyaların məbləği artırılacaq. Yanvar ayı üzrə yaranan artım məbləği vətəndaşlara fevral ayında ödəniləcək. Bəs pensiyaların məbləğində nə qədər artım gözlənilir? Əməkdaşlarımız bu suala cavab axtarıb. Ətraflı sujetdə. Fevral ayından etibarən pensiyaların məbləğində artım olacaq. Artımların bütün əmək pensiyası alan vətəndaşlara şamil olunacağı gözlənilir. Millət vəkili Vüqar Bayramov deyir ki, ilkin gözləntilərə görə əmək pensiyaları 9,12% aralığında artırılacaq. Nəticədə 2026-cı ildən Azərbaycanda orta aylıq pensiyanın təxminən 590 manat olacağı proqnozlaşdırılır. Bu həm yaşa görə əmək pensiyası, həm əlilliyə görə əmək pensiyası, həm də valideyn itirməyə görə əmək pensiyası alan vətəndaşlarımıza şamil olunacaq. Nəticə etibarı ilə 1 milyon 100 mindən artıq vətəndaşımızın pensiya məbləğlərində artımlar qeydə alınacaq. Vətəndaşımız orta pensiya məbləğinə yaxın, yəni 540 manat pensiya alırsa, bu halda həmin vətəndaşımızın pensiya məbləğində 50 manata yaxın artım qeydə alınacaq. Dövlət Statistika Komitəsi tərəfindən 2025-ci ilin yekun orta aylıq əmək haqqı üzrə rəsmi məlumatı 2026-cı ilin fevral ayının ilk günlərində açıqlanması gözlənilir. Rəsmi statistika açıqlandıqdan sonra Prezident tərəfindən müvafiq sənəd imzalanacaq və pensiya məbləğlərinin artırılması rəsmiləşdiriləcək. Artımlar yanvar ayının pensiyalarına da şamil olunacaq. Vətəndaşlarımız yanvar ayı içində hesablanmış artım ala biləcəklər. Yəni əgər 540 manat orta pensiya məbləğində pensiyalan vətəndaşımızın pensiya məbləğində 50 manat artım varsa, o zaman yanvar ayının artımı fevral ayının artımı ilə birlikdə ödəniləcək. Nəticədə fevral ayında həmin vətəndaşımızın pensiya məbləği 640 manat olacaq. Mart ayına etibarən isə yenidən 590 manat pensiya almaq imkanına malik olacaq. Qeyd edək ki, 2026-cı ilin dövlət büdcəsindən sosial istiqamətə 17,1 milyard manat vəsaitin ayrılması nəzərdə tutulur. Bu il büdcə xərclərinin 41%-dən çoxu sosial istiqamətə yönələcək. Əhməd Məmmədov, ATV Xəbər.